Yanvarın 1-dən icbari tibbi sığortanın bütün ölkə üzrə tətbiqinə başlanılıb. Daha 36 şəhər və rayonu icbari tibbi sığorta sisteminə qoşulub. Bu şəhərlər sırasında Lənkəran da var. Ötən gün icbari tibbi sığorta üzrə Dövlət Agentliyinin rəhbərliyi Lənkəran rayon mərkəzi xəstəxanasında bu sahədə görülən işlərlə tanış olub. Xəstəxanaya gün ərzində 400-500 nəfər müraciət edir və tibbi yardım xidmətinin keyfiyyətini artırmaq məqsədi ilə qəbul şöbəsinin bazasında təcili yardım şöbəsi yaradılıb. Xəstələrin ağırlıq dərəcəsinə uyğun olaraq çeşidlənmə üçün triyaj sistemi təşkil olunub. Dövlət, özəl və neft sektorunda müqavilə və VÖYN əsasında çalışan və sahibkarlıq fəaliyyəti ilə məşğul olan fiziki şəxslərin yararlana biləcəyi tibbi sığorta xidmətlərinin əlçatanlığının artırılması məqsədi ilə bu ildən tədbirlər həyata keçiriləcək. Məqsədimiz ondan ibarətdir ki, tibbi xidmətləri vətəndaşlara əlçatan edək. Hansı xidmətlər regionlarda göstərilə bilməyəcəksə, vətəndaşlar göndəriş vasitəsilə Bakı və yaxud da ki, digər ətraf rayon şəhərlərə göndəriləcək ki, tibbi xidmətlərdən yararlana bilsinlər. Aprel ayının 1-dən də artıq Bakı şəhəri, Sumqayıt, Abşeron və Xankəndi, Zəngilan, Qubadlı, Şuşa şəhərlərində də icbari tibbi sığortanın tətbiqi başlayacaq.